Sizin son çıxışınız Azərbaycan cəmiyyətində, həm də Azərbaycan mətbuatında bir xeyli müzakirə səbəbi oldu. Tənqid edənlər də oldu, amma böyük əksəriyyət sizin bu fikrinizi dəstəklədi. Prezidentin son çıxışı da elə bu çıxışla üst-üstə düşdü demək olar. Bu çıxış etmək məqsədiniz nə idi və hardan qaynaqlanırdı? Niyə məhz bu ərəfədə? Bu suallar doğurur. Niyə də suallar doğursun? Millət vəkili xalqın səsi olmalıdır. Və xalq istəmirdim ki, millət vəkili onun səsi olsun. Mən də millətimin səsi oldum. Məsələn, mən həmişə parlamentdə çıxışlar edirəm, amma sadəcə onları paylaşmırdım. İndi isə mən cəmiyyətdə olan narazılığı gördüm və düşündüm ki, mən bunu dilə gətirməliyəm. Çünki bunun içində mənim də ailəm yaşayır, mən də yaşayıram, mənim seçicilərim də yaşayır. Yüzlərlə, minlərlə məktub alıram. Nəinki imiş idi, mən demək olar ki, Naxçıvan qarşıq bütün Azərbaycandan yüzlərlə məktub alıram və çalışıram ki, onların da heç olmasa onlara mənəvi dayaq ola bilim. O baxımdan bu narazılıqları gördüm və təbii ki, mən millət vəkiliyəm, görürəm, əlaqələr saxlayıram, zənglər edirəm, seçicilərin problemlərini yönləndirirəm və mən görürəm ki, kim onları həll etmək istəyir, kim həll etmək istəmir. Kim öz cibini düşünür, kim xalqı düşünür. Kim özünün şəxsi maraqları üzərində siyasət qurur, kim isə heç olmasa 5-10% xalqı da düşünür. Və bütün bunları görəndən sonra təbii ki, indiki bu psixoz vəziyyət də hər birimizə təsir edir. İndi elə bir vəziyyətdir ki, insanlarımız olumla qalım arasında, ölümlə qalım arasında qalıb, həqiqətən belədir. İnsanların psixikası pozulub. Nəyə görə? Çünki biz bütün dünyaya baxırıq, daha sərt karantin rejimləri var, amma iqtisadiyyatın müəyyən sahələri açıqdır. İnsanları daha gözəl yöndə tərbiyə edə bildilər ki, virusla yaşamağı öyrən. Əfsuslar olsun ki, bizdə insanlara virusla yaşamağı öyrətmədilər. Bugün də hələ də insanlar heç virusa inanmır. Bugün parlamentdə, digər yerlərdə məni günahlandırdılar ki, mən məsələləri siyasiləşdirirəm. Amma mən bu hörmətli həmkarlarıma, həm də ki, digər bu fikri səsləndirənlərə özümü tutub deyirəm ki, əslində bu məsələlər elə siyasidir, bu məsələlər elə siyasiləşməlidir və biz siyasətçiyik, siyasi danışıqlar da etməliyik və burada siyasiləşdirmə bir şey yoxdur. Bugün cənab prezidentin də çıxışlarında bütün bunlar öz əksini tapdı. Və mən sevinirəm ki, həqiqətən də artıq ölkənin prezidenti xalq nə düşünürsə onu dilinə gətirir. Yəni, xalqın prezident də baxır, görür ki, xalq narazıdır, xalq daha yaxşı yaşamaq istəyir. Xalqın tələbləri var və o da onun dilinə gətirir. Kimdir bu xalqın yaxşı yaşamasına imkan verməyənlər? Xalqın yaxşı yaşamasına imkan verməmək kimi missiya heç kəsin qarşısında yoxdur. Hər bir kəs istəyər ki, elə xalq da yaxşı yaşasın, bunlar da istədikləri qədər yenə uğurlasınlar, yesinlər, dağıtsınlar. Amma xalq da bunun müqabilində razı qalsın, səsini qaldırmasın, heç nə deməsin, bunlar varlansınlar. Amma artıq xalq da həmin xalq deyil. İndi internet bütün sərhədləri aşıb və xalq əvvəlki kimi yaşamaq istəmir. O görür ki, mən burada acından ölürəm, o orada keyfdədir. O bilir ki, ona pul ayrılıb, amma mən ayrılan pulu yeyir. O bilir ki, sosial layihələr üçün pullar ayrılıb, amma sosial layihələr üçün ayrılan pullarda da kiminsə gözü var. O baxır ki, mən qışda soyuqdan donuram, yayda mən elektrik enerjisindən istifadə edib işıq pulunu ödəyə bilmirəm, evimdə istidən yanıram, tozlu torpaqlı məkanlarda yaşayıram və s. Yəni, bax, bütün bunlar insanların psixikasına təsir edir. Həm də indi istilərdir. İnsanlar evinə qapanıb qalır. Bir yandan da deyirik ki, evinə qapan. Amma evinə qapanan nə yeməlidir, nə içməlidir? Və insanlar istəyir ki, onlar görsün ki, bu dövlət tərəfindən bizə ayrılan subsidiyalar, pullardan mən nəsə yedim, içdim, övladıma nəsə aldım, ona nəsə bir sok aldım, ona bir çörək aldım, kostyum aldım, paltar aldım, bilmirəm, ət aldım, evimdə qazanımı qaynatdım və s. Və bütün bunlar hamısı insanları boğaza yığır və bunun müqabilində və bunun fonunda nələr baş verir? Media yazır, kimsə milyonlar uğurladı və haqqında milyonları uğurladı, milyardları xaricə çıxardı deyənlər yenə də bəziləri vəzifə başındadır. İnsanlar niyə razı qalmalıdır sizcə? Mən razı deyiləm, mən narazıyam, o sözü dilimə gətirirəm və əslində, hər kəs narazıdır. Hər kəs bunu bir küncdə bucaqda deyir, hər kəs gedir, kiminsə qulağına bunu pıçıldayır, amma kimsə bu risk üzərinə götürməlidir. Amma mən bu risk üzərinə götürüb deyirəm, narazıyam, amma bütün bunlarla bərabər mən dövlətçiyəm, xalqımı, dövlətimi sevirəm, mən ölkəmə xəyanət etmərəm, mən dövlətimə xəyanət etmərəm, mən xalqıma xəyanət etmərəm. Əslində,
Mənim kimi insanlar, danışanlar ölkə üçün təhlükə deyil. Ölkə üçün təhlükə xalqın cibindən pulları uğurlayanlardır. Sizin bu çıxışınızdan sonra sizə qeyd etdiyiniz zənglər gəldi mi, təzyiqlər oldu mu? Mən neçə illərdir siyasətliyəm. Bəzi jurnalistlər, xalqın bir sıra nümayəndələri bəlkə də məni indi kəşf edir. Amma Razin Rullayev həmişə bu şəkildə danışıb, bu ritorikaya malik olub, həmişə xalqın yanında olub və xalqın problemlərini dilə gətirib. Amma ola bilsin ki, insanlar buna o qədər fikir verməyib. Bəlkə də mənim o statusum yox idi. Bugün millət vəkiliyəm, millət vəkili statusu daşıdığıma görə hər bir dediyim sözə bu qədər diqqət yetirilir. Bu da maraqlıdır, yaxşıdır. Amma bundan qabaq da mənim ritorikam bu olub. Və o məmurlar da hamısı bilir ki, Razin Rullayevə təzyiqlə heç nə yetmək olmaz. Mən təzyiqləndə mənə nə edə biləcəklər ki? Mən haqsız demirəm ki. Mən özüm üçün nəsə tələb etmirəm ki, mən dövlətə xəyanət tələb etmirəm ki, mən xalq üçün nəsə biz tələb etmirəm ki, mən istəyirəm ki, xalqımız rifah yaşasın, əminamanlıq içində yaşasın, dövlətindən, xalqından, hakimiyyətindən razı qalsın. Və bugün, bilirsinizmi, Dağlıq Qarabağ kimi problem var. Mən bugün hakimiyyət uğrunda dava apara bilmirəm. İnsanlar çox narazıdır. Hakimiyyət uğrunda, kreslo uğrunda dava aparan siyasətçilərə yaxşı yanaşmırlar. Amma mən siyasi partiya sədriyəm, əslində mənim əsas missiyam hakimiyyət uğrunda mübarizə aparmaqdır ki, bunlar geçsin, mən gəlim hakimiyyətə. Mən bunu edə bilirəmmi? Edə bilmirəm. Çünki xalq deyəcək ki, kreslo davası eləyir. Amma əslində normal siyasətdə, normal cəmiyyətdə bu çox normal olmalıdır. Amma xalqın bu indiki yaşayışı ilə mən bunu etsəm, edə bilmirəm. Onun üçün də mən daha çox yönlənirəm ki, insanlar üçün nəsə olsun. Və insanlar düşünməsin ki, Razin Rullayev özü üçün nəsə istəyir, partiyası üçün nəsə istəyir və yaxud hakimiyyətə gəlmək istəyir, kreslo davası edir. Cəmiyyəti maraqlandıran digər bir sual da həmin o qeyd etdiyiniz adlar siyasi. Kim idi o adlar? Kimlər neydi daha doğrusu o adlar? Mən bugün parlamentdə çıxış etdim və dedim ki, İmişlinin 10 rayonunda hələ də qaz, 10 kəndində hələ də qaz çəkilməyib. Və qaz çəkilişində, su çəkilişində, melerasiya işində insanları ağ və qaraya bölürlər. Kimin nüfuzu daha çoxdur, kim onlara təzyiq göstərə bilər və yaxud kimdənsə asılacaqları var və yaxud kimdənsə umacaqları var. Amma niyə? Deyək ki, İmişli əhalisi neçə dəfə yolu da bağlayıb, amma onlar üçün pul ayrılmır ki, onların da evlərində qazı olsun. Etmirlər bunu. Mən Rövinək Abdullayevi nəzərdə tuturdum, birincisi. Çünki mən açığı 6 dəfə ona zəng etmişəm və 3 nəfər insandan biridir ki, mənim telefonumu qaldırmayıb. Digər 2 nəfər kimi idi, maraqlıdır. Mən bugün onların adını deməyəcəm, çünki bu ona görə demirəm ki, bu nə qorxudandır, nə çəkinməkdəndir. İndiki vəziyyətdə onların adını çəkmək dövlət üçün yaxşı deyil. Mən onun üçün adlarını çəkmirəm. Yəni, bu, məni bu cür başa düşün, amma mən onu açıqlayacağım. İndi açıqlamıram. Mən kimə zəng etmişəm, hamısı çox hörmətlə, lizzətlə telefonu götürüblər. Özüm üçün nəsə istəmirəm ki, mən nəyisə ya seçkinin bir fikrini çatdırıram, yaxud bir onun problemini çatdırıram. Nəyisə xahiş edirəm ki, seçkilər üçün olsun, xalq üçün, millət üçün olsun. Demirəm ki, getsin mənə kimsə bahalı saat alsın, versin. Və yaxud demirəm ki, mənim də övladlarıma bir maşın alsın, versin Şveçariyanın küçələrində 150 ilə, 200 ilə sürsün, avariya törətsin. Mən bunu istəmirəm ki, mən millət üçün, xalq üçün, cəmat üçün nəşi istəyirdim. Amma bu dövlətin büdcəsi, dövlətin nefti, dövlətin, bilmirəm, qazı, bütün təbii sərvətləri kiminsə atasından ona qalan mülk deyil ki. Bu xalqın mülküdür, bu xalqın malıdır. Kimsə evindən gətirib onu, sandığında gəlib. Ya cihiz kimi gəlib onun evinə. Bütün bunlar yol verilməzdir və xalqı narazı salan nədir? Xalq üçün nəsə eləmək lazımdır? Bugün ölkədə narazılıq var və bu narazılığı aşağı salmaq lazımdır. İnsanların problemlərini həll etməklə. Amma onlar nə edir? Yenə də belə bir vəziyyətdə, dövlətin belə bir çətin vəziyyətində, Dağlıq Qarabağın belə bir müthiş vəziyyətində yenə də şəxsi maraqlarını önə çəkiblər. Və məsələ burasındadır, bəzən hakimiyyət nümayəndələri deyir, 5-ci kolon deyəndə elə müxalifəti nəzərdə tuturlar. Amma hakimiyyətin içərisində olan 5-ci kolon, müxalifətin içərisində olan 5-ci kolondan 100 dəfə güclüdür. 100 dəfə təhlükəlidir, 100 dəfə xalqa qarşı hərəkət eləyəndir. Bir çox siyasilər və müxalif nümayəndələr hesab edirlər ki,
5-ci kolonun rəhbəri Ramiz Mehdiyevdir. Siz necə düşünürsünüz? Yəni ola bilərmi? Mən demək ki, neçə ildir passiv deyək, obşi bir yerdə 20 ildir siyasət deyəm. Amma bunun 10 ili aktiv siyasət deyəm. Onun 5 ilini isə belə bir yarıb 50-50-yə belə hesablamaq olar. Bu günə qədər Ramiz Mehdiyev sözü mənim dilimdən çıxmayıb. Mən deməmişəm. Mən onu araşdırmamışam. Mənim üçün maraqlı olmayıb. Mənə çox məsələlər deyilib ki, Razi bəy, bəlkə də sən çoxdan deputat ola bilərdin, sən çoxdan daha başqa yerlərdə ola bilərdin, həmişə sənə maneçilik törədib. Mən bilmədiyim, eşitmədiyim, gözümlə görmədiyim bir şey haqqında fikir söyləyə bilmərəm. Bugün Ramiz Mehdiyev həmin vəzifədə yoxdur, indi problemlər həll olunub. Məsələyə bu şəkildə fərdlər üzərində yanaşmağın tərəfdarı deyiləm. Və bugün Ramiz Mehdiyev yenə də vəzifə daşıyır, amma mənə belə gəlir ki, indi o daha çox zəifliyib əvvəlki vəziyyətindən və mən heç o vaxt onun haqqında heç nə deməmişəm, bugün də onun haqqında nəsə deməyim, artıq başqa cür başla düşə bilər, onun üçün də bu məsələdə mənim üçün maraqlı deyil, yəni maraq dairəmə daxil deyil. Razi bəy, siz qeyd etdiniz adını çəkmək istədiyiniz adamlardan birinin adını, yəni Rövnə Qabdullayevin adını, SOKAR prezidenti, siyahını bir qədər uzatmaq olarmı? Mən heç vaxtı birinə zəng etməmişəm, nə əlaqə saxlamamışam Cahangir, demək bizim Azalın prezidenti ilə, Cahangir müəllimlə. Amma ola bilsin ki, Azalın təqdim etdiyi xidmətlər daha yüksək səviyyədədir. Yeməklər verirlər, samolyotlar demək təmizdir, insanlara düzgün xidmət göstərilir. Amma qiymətlər insanı qorxudur. Yəni, Azərbaycan hava yolları, bax, bunun ucbatından inkişaf etməyib. Azərbaycan hava yolları mənə belə gəlir ki, Cahangir Əsgərova xidmətidir, ya onun şəxsi əmlakıdır, mənə belə gəlir. Yəni, bu, hər kəsdə bu fikir var. Amma o, Azərbaycan xalqının mülkiyyətidir. Azərbaycan xalqınındır. Onun üçün də Azərbaycan xalqının da özünün hava yolları ilə ucuz şəkildə başqa ölkələrə getmək imkanları da olmalıdır. Azərbaycan hava yolları Azərbaycan büdcəsindən pul alıb, 100 milyonlarla vəsaiti yönləndirir və müxtəlif samolyotlar alır. Və Azərbaycan xalqının da böyük bir hissəsi o təyyarələrlə uça bilmir. Çünki qiymətlər onları dişləyir. Amma bunun müqabilində onlar varlanırlar. Çox ciddi şəkildə varlanırlar. Azərbaycan hava limanına məxsus bütün şirkətlərin hamısı onların adınadır. Bu və digər şəkildə onlara bağlıdır. Bu dözüləndirmi? Xalq bunu bilmir, hər kəs bunu oxuyur, hər kəs bunu görür. Və bunu açıq şəkildə demək lazımdır ki, açıq şəkildə demək lazımdır ki, qoy xalq da bilsin, insanlar da bilsin, dövlət də bilsin ki, bunu bilir və insanlara yalan söyləməsinlər. Bu, insanları qıcıqlandırır. Əslində, sual verilir ki, bəzən deyilər ki, nəyə görə Azərbaycanın millət vəkillərinə, Azərbaycanın siyasətçilərinə, yaxud iqtidar nümayəndələrinə, nə bilim, müstəqil siyasətçilərə, neytral insanlara qulaq asan yoxdur. Onlar bir video çəkir, onlara 100 nəfər baxır, 200 nəfər baxır. Amma xaricdən oturub Azərbaycanı söyənlərə, söyüş retorikası üzərində şər böhtan şəbədə yağdıranlar, təhqirə məruz qoyanları 100 minlərlə insan izləyir. Əlavə olaraq, digərlərinin də retorikası, deyək ki, elə bu, mənim indiki danışdığım retorikaya bənzərdir və yaxud ya bunun altındadır, ya bunun üstündədir. O insanlara da 100 minlərlə insan baxır. Amma bunun müqabilində digərləri danışır, 100 nəfər baxmır. Və onlar hesab edir ki, elə bizim bu 100 nəfərə baxdığımız orada baxan 100 minlərə bərabərdir. Məsələn, onun üçün də Azərbaycanda disbalans yaranıb. Görün, nə qədər 10 minlərlə insan söyüş yağdırır. Çünki hakimiyyətin hətta özünün xeyirli bir işini düz əməlli xalqa çatdıra bilmirlər. Bax, Azərbaycanda, mən sizə deyim, bəzən ölkənin prezidenti İlham Əliyev çox yaxşı bir iş görür. Amma onu heç xalqa o şəkildə çatdırılmır. O şəkildə çatdırılmır və düşünürlər ki, yəni ki, onda ölkədə nə baş verməlidir? Nədir? Kadr siyasəti çox ciddi problemə çevrilib. Hər kəs qohumunu gətirir, nə bilim, əmsi nəvəsini, dayısı nəvəsini, xalası, bibisi nəvəsini kimləri gətirir, yığışdırır. Kim vəzifəyə gəlir, dalıcan kimlərisə dartıb gətirir. Aidiyyatı oldu, olmadı və onlara böyük bir vəzifə tapışırılır. Elə bil deyirlər ki,
bir qoyunun qabağına qoyurlar ki, bir əti ki ye.